Hallar berbat vəziyyətdədir. Hamısı ağaclar sınıblar, tökülürlər küçələrə. Adamlar, mən özüm bak burada neçə iki dəfə yıxılmışam. Çıxmışam çölə, vəcə gəlmir, az qalsam. Çıxırsam çölə, yerimək mümkündür. Budaqlar yolları tutublar, qar bir yandan sular axırca keçmək, yerimək mümkündür. Bu budaqlar biabırçı vəziyyətdədir. Bizdə evdə qazın turbası sındı neçə gün. İşıq da yanmadı, qaz da indi yanır. Bəli, bəli, əziyyət çəkilib, bəli, yollarda əziyyət çəkilib, yağışlar zaten hamısı qırılıb, yollar zaten bərbat vəziyyətdədir. Bu ağaclara baxdığında budanmayın bilə. Budana olsaydı, ki yolun üstündə də tökülməzdi, bu qədər şəhərə də ziyan dəyməzdi. Şəhərin bütün yaşılığı getdi. İri gövdəli ağaclar və şam ağacları, yıxılan ağaclar tədricən aradan götürülür. İki gün ərzində müəyyən işlər görülmüşdür. Hal-hazırda işlər davam edir.